Salam dostlar. Məndə həmişə krem, bir də karamel artıq qalanda düşünürəm ki, nə edim? Təbii ki, uşaqlara bir dənə tort qəşəng bişirdim. Sizcün bölüşürəm, içliyini də indi göstərərəm. Bir də tortun yumşaqlığına baxın. Bəziləri yazıb ki, çox qurudur. Keksim tək paylaşmışdım axı. Yəni tortun e, propitkasını eləyirsən, kremin vurursan, karamelin araxısını tökəndə tort həqiqətən çox dadlıdır. Bu arada tortun dadına da baxdım. Haqqiqatan deyirlər özü-özünü tərifleyir. Çox dadlıdır. Yəni belə tortlar da zakaz eləyə bilərsiz. İçində karamel, Snickers. İnşallah bu gün də bir dənə qəşəng tortum gəlir, sabah da bir dənə qəşəng tortum gəlir. Allah hamısının ruzisini versin. Yəni bunu paylaşmaqda məqsədim odur ki, yəni mənim tortlarım haqqiqatan dadlıdır. Elə belə ki, keçmiş dövrün tortlarıdır. Bilmirəm, o məni əlimdən aslıdır. Yəni hamı deyir kim yeyir. Hətta ruslara da vermişəm qonşularım. Onlar da deyirlər. Deyirlər o qədər tort yemişik ki, yəni belə dadlı tort hala yeməmişik. Hə ona görə zakaz eləyə bilərsiniz. Instagramda nömrəm var. Üprəm sizi, yaxşı ki varsınız. Məni sevənlər ürəksiz.